o dövrü yaşadım. Ve onu mənə yaşatdıqlarına göre de bütün o yaradıcıya teşekkürümü bildirirəm. Ki mən 15 il önceye qayıtdım. Ve bir daha mübarizi sevdim. Bunu yaşadım. Bu o kadar məsuliyyətli işdir, o kadar şərəfli bir işdir, çok büyük bir məsuliyyətdir. Elə belə kino değil. Bu bizim qazilərimiz, şəhidlərimiz yazdığı tarixi canlandırmaqdır. Çok büyük bir məsuliyyətdir və uğurla başa çatdırdıq. Şükürlər olsun, yəni çok gurur duyuram ki, belə bir şərəfli iş məhz mənə nəsib olundu. Atan edəsiniz. Oğlum. Çekilişler 2 il ərzində başladı bu proses. Mübariz İbrahimov'un şehit olduğu postda, qəhrəmanlıq göstərdiyi postda, yəni ancaq o ərazilərdə çekilib, Tərtərin çaylı tərəfi və Bilasforda da çekilib, Azərbaycanın müxtəlif yerlərində de. Rolların seçimində yanılmamışıq peşəkar aktyorlar, əməkdar artist, xalq artistleri, yəni mübariz rolun özü də bir bizim üçün yeni bir tapıntıdır və həqiqətən də biz baxanda bayaq da gördük ki, Ağa Kərim kişi məsələn dedi ki, mən mübarizi bağışladım bir şeyinə görə. Yəni o rolu apardı orada. Və bu bizim üçün də böyük bir qürur hissi yaşatdı bizə. Mübariz İbrahimov ve Fərid Əhmədov qəhrəmancasına təlak olmuşdur. Onlar əsl qəhrəmanlıq, rəşadət göstərmişdir.